başlayaq uşaqlar sual cavaba. Hacı evimi 4-ün 2 qatı. 8. 8-dən əvvəl gələn ədəd. 8-dən əvvəl gələn ədəd neçədir uşaqlar? 7. 7. 7-nin sağındakı ədəd? 8. Afərin. 8 nəyin? Hansı ədədin 2 qatıdır? 4-ün. Afərin. 4-dən əvvəl gələn cüt ədəd neçədir? 2. 2. Yaxşı. 2-nin sağındakı ikinci cüt ədəd neçədir Ümid? 6. Afərin. 6 nə hansı ədədin 2 qatıdır? 2. Toplamanın komponentləri hansılardır uşaqlar? Toplamanın. Bəs çıxmanın komponentləri? Azalan çıxmanın. 7 ilə 4-ün fərqi? 7 ilə 4-ün fərqi? 3. Yaxşı. 3-ün 2 qatı? 6. 6-nın sağındakı cüt ədəd? 8. 2-ci əqrəb 4-ün üstündə, 2-ci əqrəb 5-in üstündə, böyük əqrəb 6-ın üstündə. Saat neçədir? 5-in yarısı. Saat 2-dir. 3 saat sonra saat neçə olacaq? Beş. Banu? 5. Yaxşı. Banu desin 5-in 2 qatı? 10. Afərin. Yaxşı. 4-dən əvvəl gələn ədəd Banu? 3. Afərin. Ad bildirən sözlər nəyə deyilir? Aşanın adını. Yaxşı. Kim sana cavab verən söz deyək? Kim? Kim sana cavab verən söz kim deyək uşaqlar? Ata. Ata. Başqa? Dayı. Ana. Afərin. Yaxşı. Uşaqlar, dayı sözündə A səsi harada işlənir? Ortada. Ortada. A hərfi ilə başlayan sözlər deyək. Alma. Alma. Yaxşı. Ana. Afərin. Alma sözü neçə ecalıdır? 2-2. 2-1 ecalı söz deyək. Stol. Nar. Afərin. Yaxşı. Uşaqlar, məktəb sözü neçə ecalıdır? 2-2. Yaxşı. Yaxın mənalı söz deyək. Hələmiz bir yaxın mənalı söz deyək. Tez. Yaşlı qoca. Yaşlı qoca. Sonra? Banu desin. Uzun iri. Xeyr. Uzun iri yekə. Xeyr. Böyük, iri, yekə. Əks mənalı söz deyək. Ağ qara. Ağ qara. Sonra Banu desin. Acı, şirin. Acı, şirin. Afərin. Amonim sözlər deyək. Bal. Bal. Bal sözünü deyək. Bir və 7-miz bal, bir və vacib medalda topladım. Başqa kim? Afərin sənə. Başqa kim? Qol işlədək. Biri, biri bizim qol. Əl, adamın əli qol. Biri də ki, bir də ki, futbol oynayanda vurduğumuz var. Afərin. Yaxşı. Qaş. Qaş, yaxşı. Sən işlədək. Sən işlət görüm. Bir və insan qaşı, bir və... Aha. Yaxşı. Mən deyirəm, gözəl, qəşəng, göyçək. Bu hansı sözdür? Yaxın mənalı. Yaxın mənalı sözdür. Yaxşı. Böyük sözünün yaxın mənalısı? İri. Oturmaq sözünün yaxın mənalısı? Əli. Oturmaq sözünün əks mənalısı? Durmaq. Durmaq. Yaxşı. Uşaqlar, kim mənə deyər? 4-ün sağındakı cüt ədəd neçədir? 4-ün sağındakı cüt ədəd. 4-ün sağındakı cüt ədəd? 6. Yaxşı. Birinci toplanan 4-ün sağındakı ədəddir. Cəm 8-dir. Məhsul toplanan neçədir? 3. Afərin. Çıxmanın komponentləri? Azalan çıxılan fərq. Azalan tapmaq üçün nə edirik? Cəmdən fərq olur. Cəmdən... Xeyr, cəm yoxdur. Azalan çıxılan fərq. Azalanı tapmaq üçün nə edirik? Cəmdən fərq olur. Xeyr, fərqin üzərinə çıxılanı... Fərqin üzərinə çıxılan gəlir. N hərfi ilə başlayan sözlər deyək. Nar. Nar, başqa? Başqa kim deyər? Gülay desin, N hərfi ilə başlayan söz. Nənə. Nənə. Nənə sözündə N səsi harada işlənir uşaqlar? Əvvəldə və ortada. Nənə sözündə. Afərin sənə, Banu. Əvvəldə və ortada. Yaxşı, uşaqlar. Kimin ərzaqları sayaq? Hansı ərzaqları tanıyaq? Çörək, soyuq. Yaxşı, ərzaqların hansı növlərin keçmişdiyimiz? Hansı məhsulları keçmişik? Sonra? Süd məhsulları, ət məhsulları. Afərin, ət məhsullarını hansılara aiddir? Ət, sasqa, qalqıza, toyuq. Afərin, yaxşı uşaqlar, yetərlidir. Çəngər nədən hazırlanır, Gülay? Dəmirdən. Yaxşı. Stol nədən hazırlanır, Banu? Parçadan.
Xeyr, stol nədən hazırlanır uşaqlar? Taxtadan. Taxtadan hazırlanır. Yaxşı. Kimin geyimləri sayar? Hansı geyimlərimiz var? Papaq, şlyapan, kepka, palto, palto. Ayaq geyimlərimizi kim sayar? Krasovka. Mən yazarım. Krasovka, çəkmə. Afərin. Dufli. Yaxşı. Həşəratlar hansılardır? Kəpənək. Sonra kəpənək. Kəpənək. Ağcaqanat. Afərin. Yaxşı. Vəhşi heyvanlar hansılardır Banu? İpək qurdu. Yetər dedi Zeynəb. Vəhşi heyvanlar hansılardır Banu? Ayı. Afərin. Sonra? Ayı. Başqa uşaqlar kim sayar? Ayı. Canavar. Canavar. Sonra? Çaqqal. Yaxşı. Kimin ev heyvanlarını sayar? Ev heyvanı. At. Gülay sayacaq ev heyvanlarını. Buyur Gülay, ev heyvan. Aha. Pişik, it, qoyun. Afərin, afərin sənə. Yaxşı, məktəb ləvazimatlarımız hansılardır? Çanta, çanta, hatki. Gələ, qarandaş, aban. Afərin. Yaxşı. Uşaqlar kim musiqi alətlərini sayar? Hansı növlər var musiqi alətlərinin? Bir dəqiqə. Piyano, piyano, qarnım. Super sən Zeynəb, növlərini deyək. Buyur Ümid. Simli musiqi alətlər, dilli musiqi alətlər, nəfəs musiqi alətləri, zər musiqi alətlər. Afərin. Gülay, zər musiqi alətlər hansılardır? Qasaz, gitara, tar. Xeyr, zər, zər musiqi alətləri hansılardır uşaqlar? Nağara, zər, nağara, qoşa, nağara, zər, qaval təbii. Afərin sizə uşaqlar, süpersiz.